Salam değerli izleyiciler, 2 oktyabr saat 15.30 ve bu dəqiqə olan vacib haberleri diqqətinizə çatdırıram. Xankəndiyə qayıdış üçün hazırlıq işlerine başlanılıb. Bu barədə qaçqınların ve məcburi köçkünlərin işi üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev məlumat verib ve həmçinin Müdafiə Nazirliyinin bir məlumatı var. Qeyd olunur ki, oktyabrın 2-si saat 14.25 radələrində Azərbaycan ordusunun bölmələri tərəfindən Güya Ermənistan silahlı qüvvələrinin Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsi istiqamətində yerləşən bölmələrinə ərzaq aparan avtomobil texnikasına atəş açılması barədə qarşı tərəfin yaydığı məlumat tamamilə yalandır. Digər bir məlumatda qeyd olunur ki, Xocavənddə ermənilər Azərbaycan hərbçiləri üçün belə deyək, sürpriz tələ hazırlayıblarmış və deməli bu tələ nədən ibarətdir? Körpülərin alt hissəsinə çox yüksək təsir gücünə malik partlayıcı qurğular quraşdırılıbmış. Buyurun, onlardan birini diqqətinizə çatdırıram. Görürsünüz partlayıcı qurğunu. Digər deməli körpünün altında da həmçinin var və bu minalar, bu sursatlar partlasaydı, təsəvvürləyin biz nə qədər itki verə bilərdik, Allah göstərməsin. Dünyada koronavirus infeksiyasının artdığı bir vaxtda yenidən qapanmalar müzakirə mövzusudur və bununla bağlı trenddə infeksiyonist hepatolog Mərdan Əliyev deməli açıqlama verib, amma bildirib ki, Azərbaycanda belə bir risk yoxdur, yəni qapanmalara gedilməsi hələ ki müzakirə edilmir. Digər bir məlumatda isə qeyd olunur ki, dəyərli izləyicilər, Xocalıda narkotik plantasiyası aşkar edilib. Buyurun, baxın ermənilərin Xocalıda nə işlə məşğul olduqlarına, narkotik əkilmişlər, becərilmişlər orada. İsmayıllıda 35 yaşlı kişi intihar edib və hələlik intiharın səbəbləri ilə bağlı rəsmi açıqlama yoxdur. Qeyd olunur ki, rayonun Gürcivan kənd sakini 1988-ci il təvəllüdü Sakit İsmailov bugün səhər saat 8 radələrində yaşadığı evdə özünü asıb. Ailə üzvləri hadisədən gec xəbər tutublar və faktla bağlı rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Və son olaraq bir məlumatı da diqqətinizə çatdırım, dəyərli izləyicilər, Xankəndi ilə yanaşı Xocalıya da qayıdış üçün artıq hazırlıqlara başlanılıb. Bu barədə Qaçqın.com sədri Rövşən Rızayev məlumat verib.